Daha erkən yaşlarından mütəmadi olaraq uşaqlarla birlikdə yüksəkdən kitab oxumaq gələcəkdə müsbət nəticələr verir. Hindistandan olan alimlər 1700 valideyn və uşaq arasında sorğu keçirərək maraqlı faktlar əldə ediblər. Əgər uşağa həyatının ilk illərindən etibarən həftədə 6-7 dəfə yüksək səslə kitab oxusaz, sonradan onu sərbəst olaraq oxumağa alışdırmaq daha asan olacaq. Valideynlərlə birlikdə yüksəkdən kitab oxuma uşağın söz ehtiyatını və dünya görüşünü də artırır. Bir çox şeyləri uşaqlar kitablardan öyrənirlər. Sorğunun nəticələrinə görə uşaqların 86% oxuyacaqları kitabı valideynlərinin köməyi olmadan seçirlər. 17 yaşlı şagirdlərin yarıdan çoxu etiraf ediblər. İnsanı dəyişməyə vadar edən ruhlandırıcı kitablar daha çox onları cəlb edir. 55% uşaqlar nə isə öyrənə biləcəkləri kitabları, 43% isə macəralı və detektiv romanlara üstünlük veriblər.